Sanki bağdan veya tarladan indi dərilib. Bu kadar təbiili ve təravəti elbette ki LG C752 soyucusunda tapa bilirsiniz. Yayın en qızmar vaxtı belə, qidaların her zaman təravətli ve canlı kalması için cihaz Multi Airflow sistemi ile təchiz olunub. Məhz bu funksiya sayesinde temperatur beraber şekilde içeriye ötürülür ve bütün qida çeşitleri uzun müddət təzə qalırlar. Qapı qırağında olan qidalar da diqqətdən kənarda qalmırlar. Bəzən elə olur ki, soyucular qapı rəflərində olan qidaları soyuda bilmirlər. LG'de isə buna da çare var. Dual cooling sistemi ilə qapı rəflərində yerləşdirilən məhsullar qısa müddət ərzində soyuyur və sizə əsl yay təravətini bəxş edir. Smart inverter kompresor sayəsində soyucu çox sayda qidaları belə tez və effektiv soyudur. Inverter texnologiyası ilə minimum səs və enerji ilə bütçənizə qənaət edəcəksiniz. Mətbəxiniz isə sakit və rahat bir məkana çevriləcək.